Azadlıq Radiosunun Erməni xidmətin məlumatına görə Rusiya sülməranları Fərruxun nəzarət etdiklərindəsə də Azərbaycan qoşunları Fərrux yaxınlığında hələ də qalır. Radio nümayəndələri Fərrux yaxınlığındakı Pirlər kəndinə də çəkiliş etmək istəsələr də Polis buna imkan verməyib. Kənd sakinləri isə Azərbaycan əskanlarının yaxınlıqdakı təpədə olduqlarını deyiblər. Kəndin qadın və uşaqları artıq təhlükəsiz yerlərə, əsasən də Xankəndliyə köçürülüb. Azərbaycanın Müdafiə Nazirliyi isə Pirlər və Fərhox istiqamətində bir yenilik olmadığını son günlər bir neçə dəfə bəyan edib. Martın 24-dən Azərbaycanın Qarabağ regionunda hazırda Rusiya hərbiçilərinin nəzarətində olan Xocalının Fərhox və Pirlər kəndində vəziyyət gərginləşib. Ermənistan Azərbaycan ordusunun mövqelərini irəli çəkdiyini, Azərbaycan isə öz suveren ərazisində mövqelərinin dəqiqləşdirilməsinə apardığını bildirir. Qarabağdakı erməni rejimatı atışmada 3 silahlının öldürüldüyünü, 15-inin yaralandığını deyir. Rəsmi Bakı silah tətbiq edilmədiyini, hər hansı itki olmadığını bildirir.